Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Xalq artisti Zülfiqar Abbasov vəfat edib. Big Az Axşam Aza istinadən xəbər verir ki, rejissor 81 yaşında dünyasını dəyişib. Qeyd edək ki, Zülfiqar Abbasov 1940-cı il mayın 3-də Gürcüstan SSR-də Borçalı rayonunun Yuxarı Saral kəndində anadan olub. O, rejissor kimi əmək fəaliyyətini İrəvan Dövlət Dram Teatrında başlayıb. Sonra Mingəçevir Dövlət Dram Teatrı Qazaq Teatrlarında baş rejissor, direktor və bədii rəhbər kimi çalışıb, Allah rəhmət eləsin. Amin.